Naxçıvan şəhərinin bir çox yol sahələrində yol işarələri dəyişdirilib, istiqamətlər yeni istiqamətlərə müəyyənləşdirildi və verilişimiz elə bu sayında yaranan suallarla bağlı aydınlıq gətirməyə çalışacağıq. Baxın, Əziz Əliyev küçəsi Koroğlu dairəsi kimi bildiyimiz yer. Əvvəllər burada sola dönmə var idi. Təhlükəli şəkildə avtobus şansı qabağımızdan keçir. 4 hərəkət zolağı var. Buradan sola dönmək üçün 4 zolağı biz kəsib sonra hərəkət edirdik. Və təhlükəli hal yaşanırdı. Hətta xatırlayırsınız, bu istiqamətdə ölümlə nəticələnən yol hərəkət hadisəsi də baş vermişdi. Baxın, indi biz məcburi hərəkət istiqaməti nişanını vurmuşuq. Yəni o sürücülərə məcbur edir ki, sağa dön. Sağa dönən zaman mümkün qədər sağ zolağa dönməlidir. İndi birinci sağdırsa ondan sağdakı zolağa dönürük. İkinci sağdan dönəndə yenə onun yanındakı ikinciyə dönmək lazımdır. Əziz müəllim, veriliş müddəti bizlə oldu. Suallarınızı cavablandırdınız. Mübahisəli məsələlərin həlli istiqamətində məsləhətlərinizi verdiniz.